Azərbaycan Respublikasının Vətən Müharibəsi Qəhrəmanı adının təsis edilməsi haqqında qanun layihəsi Milli Məclisin plenar iclasının gündəliyinə salınıb. Vətən Müharibəsi Qəhrəmanı fəxri adı Azərbaycanın işğal olunan ərazilərinin azad olunması zamanı düşmənin əlverişli ərazilərdə yerləşməsinə və inadlı müqavimətinə baxmayaraq, düşmən qüvvələrinin tam məğlub edilməsi üzrə qarşıya qoyulan döyüş tapşırıqlarına və Azərbaycanın dövlət sərhədlərinin bərpa edilməsi üzrə döyüş əməliyyatlarına yüksək peşəkarlıqla rəhbərlik edilməsinə, həmçinin döyüş əməliyyatlarında göstərdiyi şəxsi qəhrəmanlığa görə verilir. Vətən Müharibəsi Qəhrəmanı Azərbaycan Respublikasının ən ali fərqlənmə dərəcəsidir. Vətən Müharibəsi Qəhrəmanı eyni şəxsə bir dəfə verilir. Vətən Müharibəsi Qəhrəmanı adı alan şəxslər qanunla müəyyənləşdirilən güzəştlərdən istifadə edir. Vətən Müharibəsi Qəhrəmanı adı alan şəxslər həmin addan Azərbaycan Respublikasının fəxri adları üçün müəyyən olunan qaydada məhrum edilir. Müşfiq Tofiqoğlu, Turan Ədalət, Baku TV.